Axsus və Zabux kəndləri ilə yenidən yerli gündəmə qayıdırıq, çünki bu kəndlərdə uşaq bağçalarının açılması planlaşdırılır. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin keçirdiyi brifinqdə bu barədə məlumat verilib və bildirilib ki, böyük qayıdışa dair dövlət proqramı çərçivəsində hazırda Ağalıda Talış kəndində bağçalar fəaliyyət göstərir. Və yaxın günlərdə inşallah Sus və Zabux kəndlərində də dövlət məktəbədə təhsil müəssisələrinin fəaliyyət göstərməsi nəzərdə tutulur. Eyni zamanda biz düşünürük ki, növbəti tədris ilindən həm Füzulidə ehtiyac yarandığı tədbirdə Şuşa şəhərində də məktəblərin daxilində icma əsaslı məktəbədə təhsil qruplarının fəaliyyət göstərməsi planlaşdırılır.